Salam əziz tələbələr. Sınağımızın izahı ilə tanış oluruq. 1 nömrəli sualımızda bir fiqur ardıcıllığı deyək. Fiqur ardıcıllığı deməyimin səbəbi mənim bir dairələrin birindən digərinin alınması prosesi baş verir burada. İndi hal-hazırda 16 qeyd olunub. 16 bir əvvəlki dairədən vur 2 yolu ilə alınıbsa, o zaman bir əvvəlki dairədə mütləq şəkildə 8 qeyd olunmalıdır. 8-dən aşağıya düşən bir ox var. Oxun əməliyyatı +3 əməliyyatıdır. O zaman 8-in 3-əni 3 gəlmiş olsaq, nəticəmiz 11-dir. Növbəti sağ yuxarı 200-dəki dairədən 11-ə doğru çəkilmiş bir ox varsa, həmin boş dairədən 11 - 4 yolu ilə alınır. Deməli, dairənin nəticəsi 15-ə bərabərdir. Aşağıdakı dairədən 7 çıxaraq mən yuxarıdakı 15-i almışamsa, bu aşağıdakı dairənin 22 olması deməkdir. Və artıq biz 22-dən 11 almanın yolunu rahatlıqla böl 2 şəklində yaza bilərik ki, doğru cavabımız olacaq E bəndi. 2 nömrəli sualımızda qeyd olunur ki, Saleh müəllim, Ehşad, Osman, Rövşən və Samir adlı 4 tələbəsi ilə bir yerdə məntiq oyunu oynamışdır. Bu tələbələr ağlında bir ədəd tutur. Bu ədədlər uyğun olaraq E, O, R er və S olur. Hər bir tələbə düşündüyü ədədi bir kağza yazıb müəllimə verir. Müəllim də lövüdə yazılıqla aşağıdakı toplama əməllərinin nəticəsini hesablayır. Bərabərliklərin sağ tərəfini doldurur. Lövüdə yazılanlara görə hansı tələbələr tək başına E, O, R və S ədədlərinin dördünü də bilmək üçün yetərli məlumatı sahibdirlər. 1-ci baxırıq Elşad. Elşad öz balını bildiyinə görə 1-ci toplamada, 1-ci cəmdə artıq rahatlıqla Osmanın balını təyin edə bilər. Osmanın balını biləndən sonra ikinci cəmdə artıq Samirin balını təyin edə biləsidir. Və Əşhad üçüncü cəmdə öz balını bilir. Osmanın da balını bilirsə rahatlıqla yekun cəm vasitəsilə Rövşənin balını təyin edə bilər. Deməli Əlşad hər bir kəsin ki özünün balını zətn bilirdi, hər bir kəsin balını bilməyə qadirdir. Növbəti Osmana baxaq. Osman deyili şəkildə Öz balını bildiyinə görə, 1-ci bərabərlikdən Əşhadın balını təyin edəcək. 2-ci bərabərlikdən Samirin balını təyin edəcək. Nihai üçüncü bərabərlikdə özünün balını bilir, Əşhadın balını bilirsə rahatlıqla Rəhşanın balını təyin edə biləsidir. Deməli, Osman da Əşhad kimi bütün balları, bütün ədədləri təyin etmək iqtidarındadır. Növbəti Samirə baxaq. Samir deyini şəkildə öz balını bilirsə, artıq Osmanın da balını biləsidir. Osmanın balını bilirsə, Elşadın da balını təyin etmiş olacaq. Nəhayət 3-cü bərabərlikdən Elşadın balını bilir. Osmanın balını bilirsə, rahatlıqla Rövşənin balını təyin edə biləsidir. Deməli Samir də hər kəsin balını bilmiş oldu, amma bunu təəssüf ki Rövşən üçün deyə bilmərik, çünki Rövşən sadəcə öz balını bilir və bunun vasitəsilə yalnız 3-cü bərabərlikdə Elşad və Osmanı ayrı-ayrılıqda yox, birlikdə təyin edə biləsidir. Heç bunu öz bilməse belə, müəllim zətn 1-ci sətirdə o ikilinin cəmini yazmışdı. Deməli, 4 nəfərdən yalnız Elşad, Osman və Samir verilən hər bir kəsin tutduğu ədədin 4-dünü də bilmək üçün yetərli məlumata sahibdirlər. Növbəti 3 nömrəli sualımız. 3 nömrəli sualımızda bir qeyri-aşkar operatordur, tək dəyişənlidir. Dəyişənimiz 3 rəqəmli olduğuna görə adətən 3 rəqəmli şəkildə yox, onu parçalayıb tək-tək rəqəmlər şəklində baxasıyq. Verilən ədəddə birinci və sonuncu rəqəmlərinin hasilinin üzərinə ortadakı rəqəmə gəlsəniz, nəticəni almış olursunuz. 6 ilə 5-in hasilinin üzərinə 3 gələrək 33 tapmış oluruq. 5 ilə 9-un hasilinin üzərinə 7 gələrək 52 tapa biliriksə, o zaman 3 ilə 3-ün hasili üzərinə 4 gəlisək nəticəmiz 13-ə bərabər olar. 4 nömrəli sualımızda deyilir ki, qalmoyğunluğu müəyyən edin, sual əvəzinə uyğun olan variantı tapın. Bir fiqur analogiya sualıdır. Fiqur analogiyasında birinci sətiri tək-tək izləyirik, hansı əməllatlar yerinə yetiribsə, eyni ilə biz də ikinci sətirdə tətbiq edərək nəticəni almalıyıq. Baxırıq ki, birinci sətirimizdə kvadrat tərkibində bir dairədir və dairənin tərkibindən bir ə, mərkəzi hissədən xətt çəkilib ki, xəttdən aşağıda müəyyən bir smaylik deyək mövcuddur. Amma növbəti nəticədə isə mərkəzdəki dairə böyüyüb, kənara çıxıb, kvadratın mərkəzində smaylik bayaq xəttdən aşağıda isə indi xəttdən yuxarı qalxıb. Demə elə o zaman bizim fiqurumuzda da mərkəzdə olan altıbucaq kənara çıxmalı, kənarda dayanan romb içəri girməlidir. Rombun içərisindən bir düz xətt və düz xəttin yuxarısında müəyyən bir simalik olmalıdır ki, doğru cavabımız sadəcə B variantında mövcuddur. 5 nömrəli sualımızda verilən sözlər cütü arasında məntiqi əlaqeyən aloqiya variantı seçilməsi tələb olunur. Sözlərin ardıcıllığı nəzərə alınmalıdır. Deməli qeyd olunub pilot və təyyarə. Pilot təyyarəni idarə edən subyektdir. Deməli müəyyən bir obyektdir, müəyyən bir elementi idarə edən subyekt axtarılırsa buna cavab verən sadəcə C bəndidir, orkestrdir. Orkestri idarə edən subyekt isə dirijordur. 6 nömrəli sualımızda deyilir ki, verilən kubun ixtiyarı çevrilməsi nəticəsində Alanın kubu tapmaq lazımdır. Qeyd olunuki kubun 6 üzüdə fərqlidir. 6 üzdə fərqlidirsə biz artıq hər hansı bir dairə, qara dairə və e, x özünün təkrarlanması halını görməyəcəyik. Hal-hazırda bizə verilən kubu tamamilə tutub tərs çevrilmiş qoysaq, solda dayanan dairə keçib sağda dayanacaq. Sağda dayanan qara nöqtə isə sol tərəfdə artıq yuxarıda dayanacaq, çünki tərsə çevrilmişik. Yuxarıdakı ulan üzü isə ki, artıq tərs çevirdiksə x qal da altdə, x-in qarşı üzü istənilən bir üz gələ biləcəsidir. A variantı yanlışdır. Çünki sağ tərəfdə mən dairəni görəndə nöqtə sol aşağıda yox, sol yuxarı küncdə olmalı idi. Eyni şeyi B variantı üçün də keçərlidir. Nöqtə sol aşağı künc yox, sol yuxarı küncdə olmalı idi. Növbəti E variantının yanlışı nöqtə dairədən uzaq tərəfə söykənməlidir. Amma burada Nöqtə dairəyə yaxın tələsürkənib, yanlışdır. Növbətə addımda D variantına fikir veririk. Əgər orientasiyaya baxsaq, X dairə, qara dairə, yəni növbətə ağ dairədirsə, saat əqrəbi istiqamətində gedəndə, yenə saat əqrəbi istiqamətində X-dan başlayaraq bir çevrə çəkmiş olsam, sonuncu xanada kvadratə düşdü, amma dairəyə düşməli idi. Orientasiya üzlər nadcıcılığı doğru gəlmədi amma C variantımız doğrudur. Çünki biz əgər x-in sağ tərəfində qara dairə görəndə altında ağ dairə görürüksə, x-in sağ tərəfində qara dairə görəndə üstündə dairənin qarşı üz olan istənilən yeni bir üz görə bilərik ki, C variantında xdır, sağında qara dairədir, qara nöqtədir, yuxarısında isə istənilən yeni bir üz qələ bilər. Deməli dairə aşağıda artıq gizlənib. 7 nömrəli sualımızda bir fiqur analogiyasıdır. İkil əməliyyat yerinə yetirilməlidir. 1-ci fiqurun əvvəlcə neqativi alınmalı, sonra isə sağa güzgü əksi verilməlidir. Ki hal-hazırda elementimizin sağa güzgü əksini və neqativini bu şəkildə nəzərdən keçirə bilərik. Sağa güzgü əksi veriləndə yaxın olan üzdə əvvəl 2 dənə ağ, 1 boz idisə, çevrildik 2 dənə boz, 1 ağ şəklində poziti ağa çevrildi. Ağ idi, boza çevrildi. Ağ boz boz şeklinde idi. Boz ağ ağ şekline çevrilmiş oldu. O zaman biz de nəticədə ki 9 kvadratdan ibarət bir fiqurdur. Sağa ayna veririk. Aynaya yaxın olan hissə 2 ağ 1 qaradırsa çevrilib 2 qara 1 ağ şəklində olmalıdır. Növbəti orta sütun 1 ağ 2 qaradırsa o zaman 1 qara 2 ağa çevrilməlidir. 3-cü sütun 1 qara 2 ağdırsa, o zaman 1 ağ 2 qara çevrilməlidir ki, doğru cavabımız B bəndidir. Növbəti 8 nömrəli sualımızda deyilir ki, bir məntiq müəllimi dərslə belə bir ifadə demişdir. Bir müsbət tam ədəd özündən fərqli ən böyük 3 müsbət böləninin cəminə bərabərdirsə, bu ədədə yarım mükəmməl ədəd deyilir. Üç rəqəmli ən kiçik yarım mükəmməl ədədin rəqəmləri cəmi neçədir? Deməli yarım mükəmməl ədəd ədədin özünü xıxmaq şərtinə, çünki ədəd, hər bir ədədin ən böyük böləni özüdür. Həmin ədədə xıxmaq şərti ilə özündən savayı, özündən sonraki ilk 3 bölənlənin cəmi ilə bərabər olan yarım mükəmməl ədəddir. Deməli hal-hazırda üç rəqəmli ədəd axtarlarsa 100-ə baxırıq. 100-də 100-ün özü özünün ən böyük bölənidir. Onu qəbul etmirik. 100-dən sonra 100-ün bölənləri 50-dir. 50-dən sonra 25, 25-dən sonra 20-dir, amma biz 50, 25, 20-nin cəmində 100 görə bilmədik. Qalxa bilirik 95-ə qədər. Növbəti addımda 101-də bunu mümkün edə bilmərik. Çünki 101-də 1-ə bölsəm özüdür. 2-yə bölə bilmirəm, 3-ə bölə bilmirəm, 4-ə bölə bilmirəm. 101 sadə ədəddir. O zaman 101-dən sonra 102-ni yoxlayıram. 102-də 102-nin özünü çıxmaq şərtiylə 102-ni 2-yə bölmüş olsam 51, 3-ə bölmüş olsam 34, 102 4-ə və 5-ə bölünmür. 6-ya bölmüş olsaq 17 alırıq. Deməli 102-nin özündən sonra ən böyük 3 böləni verilən ədədlər olarsa, verilən ədədlərin cəmi 102-nin verəsidir bizə. O zaman 102 yarım mükəmməl ədəd hesab olunur. İndi bizdən tələb olunan üç rəqəmli ən kiçik yarım mükəmməl ədədin rəqəmləri cəmi neçədir? Onu təyin etməkdir. 102-nin rəqəm cəmi 1, 0 və 2-nin cəmi 3-ə bərabərdir. 10 nömrəli sualda bir ədəd cədvəldir. Ədəd cədvəlinə sətir boy fikr verməliyik. 4-ün kvadratı ilə 3-ün kvadrat cəmi 25-ə bərabərdir. Deməli xanalar birləşər bir ədəd yaradır. 2-nin kvadratı ilə 5-in kvadrat cəmi 29-a bərabərdir. 4-ün kvadratı ilə 5-in kvadrat cəmi 41-ə bərabərdirsə, o zaman x kvadratı ilə 6-nın kvadratı 45 olarsa, bu x-in qiymətinin 3 olması deməkdir. 10 nömrəli sualımız da bir açıq operator nümunəsidir. Məhz bu açıq operatorumuz mövcuddur. Operatorlarımız eynidirsə, operatorlarımızın sol tərəflərini eyniləşdiririk. A³ = 64. A-nın nəticəsi isə 4-ə bərabərdir. Sağ tərəfdə 6y b-yə bərabərdirsə, bu y-nin nəticəsinin b bölünsün 6 olması deməkdir. Bərabərlikdən sol tərəflər eyniləşdirildisə, bu sağ tərəflərin də eyni olması deməkdir. O zaman onun qiymətini yerinə qoysaq, 4-ün kvadratı üstəgəl y-nin nəticəsi b bölünsün 6 üstəgəl 5 nəticə 28-ə bərabər olmalıdır. Tənliyi həll edirik. b bölünsün 6 = 7-yə b-nin qiyməti isə 42-yə bərabər olasıdır ki, doğru cavabımız b bəndidir. 21-ci nömrəli sualımızda bir Sudokudu. Sudoku-nun həllində şərtdə qeyd olunur ki, Verilmiş rəqəmlər ilə yerləşdirilməlidir ki, sətir, sütun və qara haşiyələnmiş hissədə təkrarlanma olmasın. Deməli elementimizə doldurmağa başlayırıqsa, ilk öncə variantlar arasında nəzər salmalıyıq ki, sualın olduğu sətirdə, sualın olduğu sütunda, sualın olduğu qara haşiyələnmiş blokda olan rəqəmlər onsuz da sualın yerinə düşə bilməsidir. Yəni variantları çıxararaq bəlkə də daha tez nəticə əldə edə bilərik. Hal-hazırda sualın olduğu blokda sadəcə 3 iştirak elədiyinə görə variantlar arasında güc yoxdur, silə bilmirik. Sualın olduğu sətirdə əlavə olaraq 4 də iştirak eləyir. Deməli sualın yerində 4 ola bilməz. Sualın olduğu sütunda 1-nə 2 də iştirak eləyirsə, artıq o variantları da sildik. 2 variant arasında qalırıq. 5 və 6. O zaman hansı qutuda daha çox element varsa, çalışıram o hissələri bərpərləmək, çünki onları bərpəlmək daha rahatdır. İndi hələ hazırda mavi haşiyəyə aldığım blokun tərkibində çatışmayan elmin 5 il 6-dır. Biz bura 6 yaza bilmərik, çünki həmin sütunda 6 iştirak edir. O zaman 6-nı yazmalıyıq sol qutuya. Sol qutuya yazan kimi artıq sualın olduğu sütuna 6 düşmüş oldu. Deməli sualın yerində 6 istifadə oluna bilməz. Doğru cavabımız B bəndidir. 13 nömrəli sualımızda elementlərimizə sətir boyu baxırıq. Həm üçbucaq, həm də ox saat əqrəbi istiqamətində 90 dərəcə, 90 dərəcə fırlanır. Deməli hal-hazırda birinci səhifədə fikir versəniz, aşağı baxan ox 90 dərəcə fırlanandan sonra sol tərəfə, 90 dərəcə fırlanandan sonra yuxarı hissəyə baxdı. Eyni şəkildə düzbucaqlı üçbucaq. Düzbucağı sol yuxarı küncə düşmüştü. 90 dərəcə fırladıldı sağ yuxarı küncə, 90 dərəcə fırladıldıqdan sonra sağ aşağı küncə birləşdi. O zaman artıq 3-cü sətirə fikir versək, yuxarıya baxan ox 90 dərəcə fırladıldıqdan sonra sağa baxan oxa çevrilməlidir. İçəridə dayanan düzbucaqlı üçbucaq 90 dərəcə fırladılandan sonra düzbucağını sol aşağı küncə çevirməlidir ki, doğru cavabımız B bəndidir. 14 nömrəli sualımızda fiqurların fərqliliyi bizə əslində kömək olur ki, mütləq de görə fiqurların tərəf sayına nəmləyət zamanı istifadə olunacaq. Əgər fiqurun tərkibindəki ədədi fiqurun tərəf sayına bölmüş olsaq, bu hər birində nəticənin 17 olması deməkdir. 102-dir, 6 bucaqdadır, böldüm nəticəm yenə 17-dir. 51-dir, 3 bucaqdır, böldüm nəticəm 17 alınırsa, deməli fiqurun daxilində olan bir x ədədini fiqurun tərəf sayı 4-ə böləndə biz nəticəni 17 almalıyıq. Bu x-in 68 olduğunu göstərir. 15 nömrəli sualımızda bir xəyali kəsik xətt varlıdır. Kvadrat formalı bir kağız əvvəlcə aşağıdan yuxarıya qatlanıb, o deməkdir ki, artıq üfüqi simmetriyamız olmalıdır. Sonra soldan sağa qatlanıbsa, artıq deməkdir ki, şaquli simmetriyamız da olmalıdır və biz kəsi bütün cavablarda sağ yuxarı köçdə axtarmalıyıq. Baxırıq ki, A variantında sağ yuxarı küncdə eyni kəsilikdən mövcuddur. B variantında da sağ yuxarı küncdə mövcuddur. Amma C variantında sağ yuxarı küncdə verilən kəsimlərimiz həm yuxarı hissədə olmalı idi, həm də mərkəzi hissədə kvadrat kəsimimiz yoxdur. O zaman yanlışdır. D variantımızda mərkəzi hissədə kvadrat kəsimimiz əksikdir. E variantında sağ yuxarı küncdə həm oxun başı, həm də ki mərkəzi hissə də kvadrat kəsimizdə eksikdirsə, o zaman bu yanlışdır deməkdir. Qaldıq halıbi arasında bayaq dedik ki, bizim fiqurumuzda yuxarının aşağıya, yəni üfüqi ox simmetriyası, solun sağa, yəni şaquli ox simmetriyası olmalıdır. B variantında solun sağa simmetriyası mövcuddur. Amma yuxarının aşağı simmetriyası deyilsə, verilən elementimizin simmetriyası əks olunmadığına görə yanlışdır, doğru cavabımız olasıdır. A bəndidir. 16 nömrəli sualımızda bizə bir tərəzi verilib, taraz tərəzidir. Hal-hazırda bizdən 5 dənə dairə soruşulursa, çalışacağam ki, iki tərəzidən birində dairələrin sayını çoxaldım. Bunu çoxaltma yolum necədir? 1-ci tərəzidə 2 dənə ulduzu iştirak edir və biz 2-ci tərəzidə görürük ki, ulduzun nəticəsi 1 kvadrat, 1 dair, dairə, 2 dairəyə bərabərdir. O zaman hər bir ulduzun əvəzinə 2 dairə, 1 kvadratı yerləşdirirəm. 1 ulduzu sildim. 1 kvadrat 2 dairə bir ulduzu sildim. Bir kvadrat, iki dairəni yazdımsa sol qol sağ qola bərabərdir. Soldan iki kvadratı, sağdan iki kvadratı silsək solda qalan beş dairə sağda qalan bir kvadratə bərabərdir. O zaman doğru cavabımız A bəndinə bərabər olasıdır. 17 nömrəli sualımızda deyilir ki, Cavad qrup yoldaş olan Novruz əldən eşitdi palindrom ədədlər sözünü müəllimindən soruşanda məntiq müəllimi belə cavab vermişdi. Öndən və arxadan oxunuşu eyni olan ədədlərə palindrom ədədlər deyilir. Buna görə neçə üç rəqəmli palindrom ədədi var, onu təyin etmək lazımdır ki, özü nümunədə də qeyd eləyib ki, ədədin soldan sağa oxunuşu ilə sağdan sola oxunuşunda rəqəm ardıcıllıqları eyni in olmalıdır. İndi üç rəqəmli ədəd deyirsə, ilk addımda təyin edəcəyim 100-dən 199-a qədər olan kəsindir. Mən əgər 100-dən 199-a qədər neçə dənə ədəd tapdımsa, bu 200-dən 299-a da belə olacaq, 300-dən 399-a da, nihayet 900-dən 999-a qədər də bu sayıd olacaq. Və biz bilirik ki, əlimizdə 9 dənə yüzlük var. 100-dən, 200-dən, 300-dən, 400-dən və nihayet 900-dən 999-a qədər olan kəsindir. Deməli 1 dənə yüzlük üçün neçə tapsam onun nəticəsini 9-a burasıyam. 100-199-a qədər. Palindrom ədədlərimiz 101, 111, 121, 131, 141, 151, 161, 171, 181 və 191-dir. Tübə ədədləri çevirib oxusamız belə nəticə yenə eyni nəticə olasıdır. Deməli 2 4 6 8 10. 100-dən 199-a qədər. Əgər 10 dənə palindrom ədəd tapdımsa, bu 200-lükdə də bu qədərdir. Bu 300-lükdə də bu qədərdir. Bayaq demişdik ki, bir dənə yüzlükdə neçə dənə tapsaq, onun sayını 9-a vursaq, 9-a 10-a vursam nəticəm 90-dır. Deməli, üç rəqəmli ədədlər içərisində 90 ədəd palindrom ədəd mövcuddur. 18 nömrəli sualımızda fiqur analogiyasıdır. Fiqurlar bir üç fiqurumuzda müvafiq xanalar üstüstə qoyulmalı və əgər hər üçündə də iştirak edirsə fiqur kəsilib atılmalı. Yox əgər üç dənə elementdən ikisi ortaq, biri fərqlidirsə, o ikisi ortaq olan hansı fiqurdadırsa, nəticədə o qeyd olunmalıdır. Müvafiq xanalar baxın bunlardır. Birinci xanaları birləşdirdim. Birincisi x, ikincisi plus Üçüncüsü x-dir. 2 də x, 1 də plustur. x-in sayı çox idi, onun nəticəyə yazmış oldu. Növbəti plus, plus, plusu topladıq. Hər üçü eyni olduğuna görə nəticədən kəsr atdı. Deməli, əslində məqsəd çox olanı axtarmaq deyil. Üçündən ikisi eyni olanda onu nəticəyə yazır. Üçü də eynidirsə, o zaman o kəsr atılmalıdır. Növbəti addımda x, x, x-dir. Hər üçü eyni olduğuna görə nəticə yoxdur. Plus, plus x-dir. +2-dən olduğuna görə nəticə + qeyd olunur. Plus, +x + x-i +dur qeyd etdik. x + x xx-dir belətdik nəticə. İndi müvafiq xanaları eyniləşdirsək plus, +x +dursa 2 də nə + elimizdə hazır var. O zaman yekun nəticə + yazılmalıdır. 2-ci xanalar x x x-dir. Hər üç eynidir. O zaman nəticəyə yazmırıq. Deməli birinci sətirimiz plus yanında boşluq olmalıdır. Yanlışdır. B hələ ki doğrudur, C hələ ki doğrudur, D də yanlışdır. İkinci sətirimizdə x x x deməli. Bu isə boşluq olmalıdır. Plus plus xdirsə, o zaman sağ pəncərə plus olasıdır. B variantı hələ ki doğrudur, C variantı yanlışdır, E variantı yanlışdır ki o zaman doğru cavabımız B bəndidir. 19 nömrəli sualımız bir riyazi şifrələmə sualımızdır. Bölmə əməliyyatı yerin yetirilib. Biz bilirik ki, burada yazılan ədəd T-sin 4-ə hasilidir. Ki T-si 4-ə vurduqda sonu 2 ilə bitən bir ədəd alınır. Hələ ki ona tələsmərik. Biz 60 T-dən sonu 2 ilə bitən bir ədəd çıxıb 9 almışıqsa, bu T-nin 1 olması deməkdir. Və biz 61-dən ancaq 52-ni çıxanda nəticəni 9 ala biləcəyik. Növbəti 52-ni tapdıq mı? 52, 52 T-sin 4-ə hasilidir. O zaman T-sini tapmaq üçün 52-ni 4-ə bölürük, balıq ki, nəticəmiz 13-ə bərabərdir. Növbəti addımda biz 90-dan müəyyən bir iki rəqəmli ədədi çıxanda 3 almışıqsa ki, həmin o iki rəqəmli ədəd 13-ün a yı hasilidir. A ilə birədə seçməliyəm ki, hardsa 90-lara yaxın birədə dalınsın ki, mən çıxanda artıq uça bilim. Çünki 3 çox kiçik bir məsafədir. Bu da yalnız A-nın 7 qiymətində mümkündür. 13-ü 7-yə vurdum 91. Deməli əslində U-nun nəticəsi 4 imiş ki, mən 94-dən 91 çıxaraq nəticəni uça bilmişəm. U-nun nəticəsi 4, A-nın nəticəsi 7-dirsə, bu onların cəminin 11 olması deməkdir. 21 nömrəli sualımızda bir ardıcıllıqdır ki, hər hansı bir həddi təyin olunması soruşulur. İlk addımda 2-dən 13 almanın yolunu düşünməliyik. 2-dən 13 almaq üçün 2-ni vururam 6-ya. Üzərinə 1 gəldim. Nəticə 13-ə bərabərdir. Növbəti 13-ü 5-ə vururam 65. Üzərinə bu dəfə 2 gəldim. Nəticəm 67-dir. Də fikr verirəm ki, vuruq azaldı, amma toplanan isə artdı. Növbəti 67-ni bu dəfə düşündürəm vururam 4-ə. Üzərinə bu dəfə 3 gələcəyəm. Nəticəm 271-dir. 271-i bu dəfə vururam 3-ə, üzərinə 4 gəlirəm. Nəticəm 817. 817-ni vururam 2-yə, üzərinə 5 gəlirəm. Nəticəm 1639dursa Nüvəto vurğu vahid olmalıdır. 1639-u vururam 1-ə, üzərinə 6 gəldim, nəticəm 1645-ə bərabər olmalıdır. Doğru cavabımız D bəndidir. 25 nömrəli sualımız açılışı verilmiş kubun ixtiyari formada çevrilməsindən aşağıdakı hansı alınır? Deməli ilk öncə kubun açıq vəziyyəti verilibsə, baxıdığı qarşı yüzləri təyin edə bilərik qarşı üzlərinin əlaqəsinə görə baxırıq ki bizdə dairə ilə o qarşı üzdür və onlar heç vaxt yanaşı gələ bilməz. E variantını rahatlıqla silə bilərik. Şahmat dama ilə verilən kəsişən xətlər qarşı üzlərdir, yanaşı gələ bilməz. D variantımız da yanlışdır. Növbəti addımda yuxarıda dairəni əşirtmiş olsaq, baxıram ki A variantında verilən kəsişmə A-ya e, belə deyək. Dairəyə yaxın təpədə bir kəsişmə baş verib, amma bizdə dairəyə yaxın təpədə heç hansı bir kəsişmə olmamalıdır. O zaman A variantı da yanlışdır. C variantında baxırıq ki, elementimizdə oxun ucu sanki verilən şahmat olan üzə baxır. Amma bizdə oxun ucunu aşırtmış olsaq, ox kvadrat ətrafında kiçik qırx xətlər olan üzə baxmalıdır. C variantında yanlışlıq bundadır. Bir variantda isə hər hansı bir problem yoxdur. Biz verilən və onun uğurlu olan hissədə üzü olduğu kimi kəsib aparıb sol tərəfə yerləşdirmiş olsaq, dairəni də aşırtdıq. Rahatlıqla deyə bilərik ki, kvadrat üzərində dairə olanda sağına kəsişən xətlər düşməlidir. Kvadratdır, üzərində dairədir, sağına kəsişən xətlər düşmüş oldu. Doğru cavabımız B bəndidir.